Dəyərli müştərilər, Xırdalan şəhərində Prospekt yolunun kənarında Heydər Əliyev parkının 2 dəqiqəlik məsafəsində sizə gözəl əşyalı mənzil çəkib göstərəcəm. Mənzilimizin giriş koridor hissəsi. Mənzil 2 otaqdan 3 otağa düzəlib. Yəni orijinal 2 otaqdan 3 otağa düzəlib. Tam əşyalı satılır. 2 balkonu var. Biri bağlı balkondur, biri açıq balkon. Pəncərələr görürsüz, gözəl təmir olunub şəxsi istifadə üçün. Nə əşya görürsünüzsə, hamısı qalacaq mənzildə. Kupçalıdır, 13 mərtəbəli. Tam yaşayışlı binanın yerləşir 11-ci mərtəbəsində. Yeraltı dayanacağı var binanın. Tam mərkəzdə yerləşir, qeyd etdiyim kimi. Prospekt yolunun kənarında. Bu hissədə mətbəx, mətbəxdən də balkona çıxışdır. Əşyaların hamısı qalır. Mənzilimizin start qiyməti 138 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub. Giriş qapısı, giriş qapısından sağda hamam sanuzel yerləşir. Əlaqə saxlayın, gəlin baxın, sağ olun.